Mən özümü sübut eləmək üçün tatulara vurmuşam. Çünki mən indi müğənniyəm də, oxuyurdum restoranlarda, orada, burada. Mən fikir verirəm ki, tatu vurandan sonra daha da elə bir ki, mənə qarşı maraq artıb. Saçımı uzadıram. Daha diqqət cəlb eləyən olmur. Daha diqqət cəlb eləyir. Ən köhnələrinin neçə yaşı var? Bunu vurdurmuşam 57 yaşımda. Yetərincə Bunlara vurmuşam. özünü dərk eləyən yaşdır bu artıq. Hə? Xoşuma gəlir, vurdururam. Ürəyim istəyir, nə istəsə. Heç kimin fikri ilə də... Siz Şəkidə yaşayırsınız, Bəli, mən Şəkidə yaşayıram. Misal Şəkidə necə yanaşırlar sizin bütün bədəniniz? Şəkidə indi hardasa 80% düz yanaşmır, yəni pis baxır. Amma ki, vurduranlar var, cavanlar. Mənim kimi cavanlar vurdurur. Sizin kimi gənclərə. Düzdür, üzümə deməsələr də arxamca danışırlar, söhbətlər gəlir çatır. Amma ki, mən elə şeylərə fikir verən deyiləm ümumiyyətlə. İnsan gərək öz həyatını yaşasın, ürəyinə istəyir, onu eləsin. Sağlam bədənimi, Allahın mənə verdiyi gözəl bədənimi, mahiyyəti, mənası, səbəbi bəlli olmayan eybəcər şəkillərlə dögüb bəzəmək sadəcə olaraq mənə çatmır, başa düşəmirəm. İnsanlar bəzən kütləvi şəkildə dəbin təsirinə düşürlər, əsarətinə düşürlər və o da nəticə etibarı ilə Sizcə tatu sadəcə dəbdir? dəb o demək deyil ki, məndə yaraşdı, yaraşmadı, lipid eləyəm getsin, niyə qoy desin, bədən də müasirəm. Mən də müasir dəbdə gerim. Elə olmur, elə gülməli şeylər.